Xəzər rayonu Dübəndi qəsəbəsinin Xəzər sahili ərazisində yerləşən eramızdan əvvəl 4-1-ci minilliyə aid olan qayaüstü mağara abidəsinə yenidən müdaxilə olunub. Mağara abidəsi qanunsuz hasarlanıb. Bəs tarixi abidəni bu hala salanlar kimdir? Əslində bu müdaxilə birinci dəfə deyil ki edilir. Xəzər rayonu ərazisində Dübəndi Bağlar qəsəbəsində yerləşən ilk Tunç dövrünə aid bu qayaüstü mağara bir neçə dəfə qanunsuz olaraq hasarlanıb. Prosesin kimlər tərəfindən həyata keçirildiyi bilinmədiyindən aidiyyatı qurumlara dəfələrlə şikayət olunur. Müraciətlər əsasında bir neçə ay əvvəl Mədəniyyət Nazirliyi yanında Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidməti tərəfindən qayaüstü təsvirlər olan mağara abidəsinə müdaxilənin qarşısı alınıb. Qanunsuz inşa edilən hasarlar sökülüb. Abidənin üzərinə mühafizə lövhəsi vurulub. Amma edilənləri görməzdən gələnlər yenə öz bildiklərini ediblər. Hələ üstəlik lövhəni söküb atmağı da unutmayıblar. Bu abidəyə həmişə müdaxilə olunub. Həmişə bu abidəni zəbt eləməyi, bu abidəni dağıtmaq zəbtləri olub. Çünki o abidə yoldan uzaqdır. Amma indi yollar, kommunikasiyalar artıb deyənə abidədə hasar alınma, zəbt olunma bu bir. İkincisi abidənin qarşısında olan daş yığını, tökülən daşlara tökülür, ekoloji baxımdan bu da abidəni də, abidəyə də təhlükə var. Abidə 70-ci illərdən dövlət qeydiyyatındadır, Nazirlik Kabinetinin siyasındadır. Yəni bu qorunan abidədir. Mədəni irsin qorunması, inkişaf və bərpası üzrə dövlət xidmətinin mətbuat katibi Fariz Hüseynli bildirdi ki, hasarlanmanın kimlər tərəfindən edildiyi barədə məlumatsızdırlar. Buna baxmayaraq hasar söküləcək, mağara abidəsinin üzərinə yenidən lövhələr yerləşdiriləcək. Baxış zamanı abidəyə hər hansı müdaxilə faktı qeydə alınmasa da, lakin bir neçə ay öncə qoyulmuş mühafizə lövhələrinin götürüldüyü məlum olub. Hazırda tarixi abidənin qorunması üçün lazımi tədbirlər görülməkdədir. Tezliklə abidənin yerləşdiyi əraziyə yeni mühafizə lövhələri qoyulacaq. Eyni zamanda belə halların yenidən təkrarlanmaması üçün müvafiq dövlət orqanlarına müraciət ediləcək. Maraqlıdır, qorunan abidələr siyahısına daxil olan bu abidənin mühafizəsi necə təşkil edilir? Abşeronun şərqində tək bu abidə yox, bir çox abidələr. Nəzarətsizdir. Mədəniyyət Nazirliyi öz funksiyasını həyata keçirə bilmir. Çünki Mədəniyyət Nazirliyinin nə inspektorları var, nə əməkdaşların lazımı nəqliyyat vasitələri, texniki vasitələri yoxdur deyənə müdaxilə edə bilmirlər, qoruya bilmirlər. Onların qorunması üçün yanaşmalar fərqli ola bilər. Əgər orada hər hansı bir sahibkarın maraqlı bir layihəsi varsa və bu tikinti işləri vacibdirsə, həmin yəni qayaüstü təsvirlər, həmin maddi mədəniyyət nümunələri belə deyək, qorunmaq şərti ilə, təbliğ olunması şərti ilə, sərgilənməsi şərti ilə bu işlər həyata keçirilə bilər. Arxeoloqun fikrinə münasibət olaraq Fariz Hüseynli bildirdi ki, sahibkarlardan turizmin inkişafına xidmət edən təklif gələrsə, bu dəyərləndirilə bilər. Zümrüd Tahirqızı, Rüfət Məmmədov, ATV Xəbər.